İmam Sadiq əleyhissalamın bir qonşusu var idi, hər gün öz sahabələrindən birinə bir miqdar pul verərdi ki, apar o ehtiyaclı qonşuma ver. Amma nəbadə deməyəsən, bunu İmam Sadiq göndərdi. Adımı vermə. Bu sahabədə hər gün aparıb bunu yetirərdi o qonşusuna. Bir gün bu qonşusu bu pul gətirənə dedi, imamın sahabəsinə. Dedi, sən nə gözəl adamsan. Nə gözəl adamsan sən. Mənim kəsib olduğumu bilib gəlib mənə yardım edirsən. Amma qonşumda Peyğəmbər balası yaşayır. Bir dəfə olsun mənə kömək eləmədi. Bu təəccüb elədi. İstədi bu sözü deyə ki, axı imamdır bunu məndən göndərir. İmamın sözü yadına düşdü və demədi. Qayıtdı, gəldi imamın hüzuruna. Dedi, ağa, mən narahatam. Dedi, niyə? Dedi, bu cür söz dedilər. Dedi, desinlər. Çünki biz qurbətən ilallah iş görürük. Allaha görə eləyirəm o işi mən. Sən narahat olma və demə adımı da. Deyir, qonşu ölənə qədər bilmədi ki, bunu eləyən İmam Sadiq əleyhissalamdır. Elədiyi işi Allaha görə elədi.